Salam CBC FM radyo dinləyiciləri. Efirdə Vətən uğrunda verilişidir. Studiyada sizinlə Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasının Qarabağ Müharibəsi Qəhrəmanları Fondunun rəhbəri, Vətən müharibəsinin şəhidi polkovnik Babək Səmlilinin bacısı Röqsanə Səfərzadədir. Verilişimizin bugünkü qonaqları Azərbaycan Silahlı Qüvvələrinin əsgəri, 1-ci Qarabağ müharibəsinin şəhidi Arif Allahverdiyevin bacısı Sevinç xanım Allahverdiyeva və 1-ci Qarabağ müharibəsinin qazisi ehtiyatda olan mayor Əmrah Cabbarlıdır. Xoş gəlmisiniz efirimizə. Çox sağ olun. Təşəkkür edirəm. Allahverdiyev Arif Hacıbəxtiyaroğlu 1970-ci il oktyabrın 27-sində Sumqayıt şəhərində anadan olmuşdur. Arif 3-cü sinifə qədər 21 saylı tam orta məktəbdə, daha sonra Şah İsmail Xətai adına 30 saylı tam orta məktəbdə təhsilini davam etdirmişdir. Məktəbi bitirdikdən sonra keçmiş Sovet ordusunda Rusiyanın Xabarovsk vilayətində hərbi xidmət keçmişdir. Könüllü olaraq Qarabağ döyüşlərinə yollanmışdır. Xocavənd uğrunda gedən döyüşlərdə şəhadəti ucalmışdır. Bakı şəhərində Şəhidlər Xiyabanında torpağa tapşırılmışdır. Vətənə bağlanmış adam vətən uğrunda hər fədakarlığa, hətta ölümə də gedə bilər. Belə oğullardan biri də Arifdir. Bir bacı kimi istərdik ki, Sevinç xanım, qardaşınız haqqında bizə danışasınız. O necə bir qardaş idi? Buyurun, sizi eşidirik. Çox sağ olun. Mən də Azərbaycan xalqını salamlayıram buradan. Arif haqqında danışmaq doğrudan da həm asandır, həm də çətindir. Çətindir ona görə ki, şəhidlik zirvəsinə ucalıb bir bacı kimi ağır gəlir. Amma doğrudan da Ariflər bizə elə şərəfli ad qoyub gediblər ki, biz onlardan danışanda qürurla danışırıq. Arif elə oğul olub ki, siz də bayaq vurğuladınız. Yəni məktəb illərindən sonra, uşaqlıq illərindən sonra Arif o qədər həvəslə İdman Akademiyasına, rəssamlığa hazırlaşırdı, musiqiçi idi, qarmon çalırdı. Onların hər birinə Arif vaxt ayırıb getmişdi və davam eləyəcəkdi hər birinə. Əskərliyin çəkəndə o dünyanın ən uzaq şəhərində, Xabarovsk vilayətində vurğuladınız. Orada Xocalı hadisəsini eşidib Arif və evə gəldi. Rəhmətli qəhrəmanımız Çingiz Mustafayevin sözü ilə könüllü evdən getdi Arif. Xəbərsiz, heç kimə demədən. Arif ailəmizə o qədər sadiq, mehriban uşağı idi ki, elə bir ki, Arif evin oğluyuq, evin böyük qızı idi sanki o dərəcədə. Anam, atam nə deyirdi, elə eşidirdi ki, desəydi durub filan işi gör, sırazı durub eləyən idi. Yəni, baxmazdı ki, oğla buyurmaq olmur. Amma Arif çox həyətimizdə hər hansı bir qonşunun biri əlində sumka gələrdisə, and olsun Allaha gedib əlindən alıb o sumkanı gətirən idi Arif, kömək eləyən idi. Bax, bu vətənpərvər hissi də Arifdə çəkdi vətənimizin dar günündə Qarabağa, üzü Qarabağa yollandı könüllü olaraq. 21 yaş nə yaşdır ki, o da körfədir bizim üçün. Arif o kiçik ömründə çox şey sığışdırdı. 22 yaşın biz şəhadətindən sonra qeyd elədik. Qəhrəmancasına döyüşüb. Mən çox uzun danışmaq istəmirəm. Onun həyat hekayəsini danışsam bizim verilişə sığmaz. Mən Arif o döyüşdüyü zamanda o qədər cəsurluq eləyib ki, onun döyüş yoldaşlarına dediyindən biz bilirik bunların hamısını. Onlar Gizin komandiri ilə, tabur komandiri ilə kəşfiyyata gediblər. Bəli. Onları biz tədricən əsgər yoldaşlarından hər 28 iyunda öyrənəm hər dəfə. Dedi ki, bunların döyüşə getməyindən bizim xəbərimiz olmayıb. Rasim İbrahimov Arifi 5 döyüşçü ilə götürüb gedib kəşfiyyata. Və döyüşüblər, mühasirəyə düşüblər, 28 ermənini məhv eləyiblər, o 5 nəfər. Erməni də bunlarla bacara bilməyib, əvvəl komandirin
vurublar, yaralayıblar. Döyüş gedən zaman kömək gözləyiblər. Erməni bunları diri götürə bilməyib. Arif də komandir yaralı. Komandir yaralı, döyüş yoldaşları, o komandirlərdən qalanlar var idi. Onlar danışıblar. Hətta kitabda da var. Qoluna girib Arif xilas eləmək üçün komandirin əmr eləyib. Maşallah deyir 2 metr boyu var imiş komandirində ki, at mənə getdi, yəni sən də vurulassan indi. Hər bir oğul kimi Arif də təbii ki, o şey eləməzdi. Komandirin çəkib bir xeylam. Ancaq erməni mənfurları diri götürmək istəyiblər bunları. Amma görüb ki, alınmır, hamısını vurublar snayperlə. Arif məsələn ürəyindən snayperlə yaralanıb və biz 11 gün Arifi mühasirədə, o neytralda qaldı. Cənazəsini götürüb aparıb dəfn eləmişdilər. Arifin ölüsü belə əziz, şirin imiş o erməni üçün. Allah heç bir ailəyə o dərdə verməsin bir daha. Biz o vaxtlar nələr çəkdik onu bir Allah bilir. Mənim anam eşidəndə oğlunun deyəndə ki, Arif yaralıdır, amma Arif şəhid idi artıq. Biz 11 gündən sonra onu dövlətimizlə, valideynlərimizin xətti ilə cənazəni dəyişə bildik və hamısını gətirdik vətənimizə. Vətənimiz idi onsuz da. Yəni ermənidən aldıq da. Və Sumqayıt şəhidi də olsa qəhrəmanlığına görə Arifi komandirindən ayırmadılar. Onlar bir yerdə Bakıda Şəhidlər Xiyabanında, 1-ci Fəxri Xiyabanında uyuyur. Ruhları şad olsun. Hər dəfə deyirəm, bir dəfə də vurğulayım, qoyub bu dəfə də biz hər zaman vətən həsrəti ilə, oğul həsrəti ilə bitdik, tükəndik. Valideynlər qalmadı, dünyasını erkən dəyişdi. Amma vətənimizin 44 günlük şəhidlərimiz bizim qardaşlarımızın, bax bu cür oğullarımız qazi qalan, o öz dediyi kimi deyim, canlı şəhidlərimiz sayəsində torpağımız qayıtdı. Ariflərin qisası alındı və şadıq ki, bugünkü gün Arifin qanı yerdə qalmadı, Ariflərin. Və Arifin adına İmişli rayonunda orta məktəb var, Arif Allah verdiyi adına və bu gün zəfər günlərinə düşür. Həm bizim verilişimiz, həm də Arifin 27-si doğum günüdür. 3 gündən sonra onun anım günüdür. Nə xoş bizim halımıza ki, sizin qarşınızdayıq, xalqımızın qarşısındayıq. Biz bugünkü gündə mənim üçün şəxsən bir xatirə olacaq. Valideynlərimin ruhu şaddır, Arifin ruhu şaddır, andıq onu. Allah sizin də qardaşınıza qəni-qəni rəhmət eləsin, ruhu şad olsun. Mən fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, doğrudan da Arifin bacısıyam. Biz də fəxr edirik Arif kimi oğullarla. Bizim fəxrimizdir Arif. Ruhları şad olsun şəhidlərimizin. Biz qazimizi tanıyaq. Cabbarlı Əmrah Şəmstanoğlu 1965-ci ildə Gədəbəy rayonu Şınıq bölgəsinin Düz Rəsullu kəndində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra keçmiş Sovet ordusunun raket artilleriya qoşunlarında xidmət etdikdən sonra Bakı Dövlət Universitetinin Jurnalistika fakültəsinə daxil olmuşdur və təhsil almışdır. Azərbaycan ordusu yaranmağa başladığı zaman həmin ordunun Şıxovda təşkil olunan 1-ci taborunda xidmətə başlamışdır. Əmrah müəllim, sizin həyat yolunuz, döyüş xatirələriniz və vətən sevginiz hər birimiz üçün sözün həqiqi mənasında canlı tarixsiniz. Azad Qarabağa gedən yolun ilk savaşçılarındansınız. Bugünkü zəfərdə sizin də böyük payınız var. İstərdik 1-ci Qarabağ və Vətən müharibəsi haqqında fikirlərinizi bizimlə bölüşəsiniz. Ancaq bundan öncə istəyərdik bir öz döyüş yolunuzdan bir danışın bizə, belə xidmətinizdən. Buyurun, eşidirik sizi. Çox sağ olun Rəqsanə xanım. Mən bildim ki, siz də şəhid bacısısınız və Babək Səmitinin
bacısısınız. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən də bu studiyadan bugün bizi dinləyən bütün dinləyiciləri salamlayıram. Və özüm haqqında onu demək istəyirəm ki, 1991-ci ildə Azərbaycan Milli Ordusunun yaranması barədə o vaxtki Ali Sovet, indiki Milli Məclis qərar qəbul elədi 91-ci ilin oktyabr ayında. 91-ci ilin noyabr ayında Azərbaycan Milli Ordusunun ilk əskərlərindən biri olmuşam. Şıxovda təşkil olunan birinci taburun, o vaxtı batalyon deyirdilər, birinci taburun əskərlərindən biri oldum. Və həmin tabur yaranan kimi vəziyyət o qədər pis idi ki, yəni Erməni-Rus hərbi birləşmələri Dağlıq Qarabağda və sərhədyanı rayonlarda hücuma keçmişdilər. Ona görə biz yaranan kimi dərhal 91-ci ilin noyabr ayında Xocavənd rayonunun, indi tanıyırıq da, Xocavənd o vaxtı Martuni deyirdilər, Xocavənd rayonunun Kuropatkin, Muğanlı, Əmrallılar, belə kəndləri var. O kəndlərdə döyüş əməliyyatlarına başladıq. Deməli, həmin kəndlərdə müdafiə çox zəif təşkil olunmuşdu. Əmrallar kəndi xüsusilə, indi almışıq, şükür bilirik ki, necədir. O keçmiş Martuni, indiki Xocavənd rayonundan sərhəd idi də. Yəni, biz orada müdafiə səngərləri qazdıq. Birinci dəfə, noyabr ayında. Müdafiə səngərləri qazdıq, postlar təşkil elədik. Və həmin kəndlərin müdafiəsini çox güclü şəkildə təşkil eləyəndən sonra gəldik sonra Şuşa şəhərinə də. Şuşa şəhərində xidmətimizi davam etdirdik. Şuşa şəhərində biz birinci Azərbaycan ordusunun ilk hücum əməliyyatı olan Daşaltı əməliyyatında iştirak etməli olduq. Yəni, həmin əməliyyat bugünə kimi deyirlər ki, niyə uğursuz alındı, necə oldu? Nəyə görə uğursuz alındı? Biraz əməliyyatın birinci məxvilliliyi pozulmuşdu. Yəni, biz ayın hardasa, yanvar ayının 25-i, belə 23-ü, 24-ü Şuşadaydıq. Bizə mülki adamlar sual verdilər. 26-sında Daşaltına hücum eləyəcəksiniz. Biz deyirdik ki, siz bunu hardan bilirsiniz? Deyirdilər ki, bilirik də. Yəni, hərbi əməliyyat elə hazırlanmalıdır ki, o əməliyyatı heç kəs bilməməlidir. Yəni, əməliyyatın iştirakçıları bilə bilər. Yəni, onu təşkil eləyən komandanlıq bilə bilər. Ancaq mülki adamların, digər sakinlərin bu əməliyyatı bilməsi, əməliyyatın vaxtını bilməsi demək, bu o demək idi ki, bu əməliyyat artıq satılmışdı. Yəni bilirdilər ki, düşmən bilirdi ki, biz ayın 26-sında Daşaltına hücuma keçəcək. Bu bir yanlışlıq idi. Sonra ikinci yanlışlıq, yəni Daşaltının coğrafi şəraitini indi hamımız getmişik, görmüşük. Şuşa yerləşir dağın başında, Daşaltı daşın altında. Yəni o Şuşanın Qurqavoy daşı var. O daşın altında Daşaltı kəndi yerləşir. Yəni o Daşaltı coğrafi cəhətdən Daşaltı elə bir vəziyyətdə idi ki, biz Şuşadan, yəni artilleriya ilə, topla, nə bilim, qırat qurğusundan vurub həmin kəndi boşalda bilərdik, ora girmədən. Ancaq biz yanlış hərəkət elədik. Dağın başından dərənin dibinə hücuma keçdik və bu hücum da özünüz bildiyi kimi böyük itkilərlə hardasa 90 nəfərə yaxın itkimiz oldu. Və buna baxmayaraq mənim taburum, mənim xidmət etdiyim tağım qarşıya qoyulan vəzifəni yerinə yetirdi. Həmin tağımın komandiri indi Azərbaycan Vətən Müharibəsi Veteranları Birliyinin sədri Füzuli Rızaqlıyev idi. Biz deməli hücuma bizə deyilmişdi ki, Şuşa tərəfdən hücuma keçib kəndin yarısını tutmaq. Həmin istiqamətdən biz hücuma keçdik və deyilən vəzifəni yerinə yetirdik. Həmin yerdə bizim 10 nəfərə yaxın döyüşçümüz yaralandı. Bir nəfərimiz qəhrəman
Suraxanı rayonundan ailənin tək oğlu idi. O şəhid oldu. Və biz o yaralanan döyüşçülərimizin də hamısını çıxarda bildik və həmin o şəhidi də hardasa 6-7 kilometr daş altından çıxartdıq. Şuşanın bu Piravalı aşırımı deyilən yer var idi. Ora kimi gətirdik və sonra onu gətirdilər Şəhidlər Xiyabanında dəfn elədilər. Birinci Qarabağ müharibəsində iştirak edən döyüşçülər faktiki olaraq öz bədəninlə, öz canınla, öz qanınla düşmənin qabağında dayandılar. İnandırım sizi, mən bir neçə döyüşdə olmuşam. Biz 92-ci ilin avqust ayında Gədəbəy bölgəsində baş kəndi, yəni anklav idi də, Ermənistanın tabi olan kənd idi. O kəndi alandan sonra bizim elə bir texnikamız falan yox idi. 92-ci ilin avqustun 8-dən 93-cü ilin yanvarına kimi erməni-rus hərbi birləşmələri ardıcıl olaraq hər gün 18-20 tankla hücum edirdilər ki, həmin kəndi qaytaraq biz alaq. Ermənilər ala, üzr istəyirəm, həmin kəndi çalışırdılar ki, o böyük bir kənd idi. Həmin kəndi biz alanda Vremya proqramı var idi. O vaxtı Ermənistanın birinci prezidenti Levent Ter-Petrosyan o kəndin alınmasını ağlaya dedi. Yəni o kənd onlar üçün çox strateji əhəmiyyətə malik olan bir kənd idi. Deməli, 18-20 T-72 tanka qarşı biz nə ilə vuruşurduq? Biz grantamyotla, avtomatla, snayperlə və biz onlar həmin kəndi qaytarıb ala bilmədilər. Biz orada 3 kilometrə qədər yolu biz minaladıq. Yolu dağıtdıq, aminal qoyduq, partlatdıq ki, yəni əlacımız yox idi də, başqa çıxış yolu yox idi. Onu eləməsəydi erməni fakt hücuma keçib də həmin kəndi qaytaracaqdı. O da bizim Şınıq bölgəsi, Gədəbəy rayonunun Şınıq bölgəsinin 28 kəndinin yolu həmin kənddən keçirdi və biz qalırdıq mühasirədə. Və nə qədər mühasirədə qaldıq, nə qədər adamlarımız oradan keçəndə öldürüldü. Hamı bilir, mətbuat bilir. Bizim poçt işçilərini öldürdülər. Bizim ondan sonra o vaxtı pulu aparan, pensiyanı, nə bilim, maaşları aparan dövlət işçilərini orada həmin kənddən keçəndə yolda öldürdülər. Və ona görə də biz daha önce məcbur olduq. Hücuma keçib həmin kəndi aldıq. Çox sağ olun Əmrah müəllim. Çox geniş, ətraflı məlumat verdiniz. Çox sağ olun. Başqa istərdik belə necə deyim, bugün sizi kimi qəhrəmanlar, yəni bütün gənc nəslə örnəkdir. Yəni gördüyünüz işlər danılmaz, necə deyim, böyük qəhrəmanlıqlar göstərmisiniz. İstərdik hal-hazırda tövsiyələrinizi bir eşidək gənclərimiz üçün, əskərlərimiz üçün. Yəni sizin dilinizdən eşitmək bu çox bəli, xoş olardı. Mən nə demək istəyirəm gənclər? Bu Buyurun. vətən bizim hər birimizindir. Biz bu vətəni sevməliyik. Biz hər birimiz Azərbaycan vətəndaşıyıq və Azərbaycanın başına nə müsibətlər gəlib, onu biz hamımız oxumuşuq, öyrənmişik. Ona görə də mənim gənclərə tövsiyəm odur ki, yaxşı oxusunlar, yaxşı təhsil alsınlar. Millətimizin tarixini, dövlətimizin tarixini çox qəşəng mənimsəsinlər, öyrənsinlər və həmişə bu yurdu, bu vətəni sevsinlər və həmişə bu vətənə, bu yurda çıraq olmağa çalışsınlar. Təşəkkür edirəm xalqımıza, sizlərə, bir şəhid bacısı, bir qazimiz, qardaşımız olaraq. Sizlər bizim qardaş əvəzimizsiniz. Sağ olun. Mən sonsuz dərəcədə təşəkkür edirəm və çox şadam. Mən Arifin ad günü bax ərəfəsində mənə təsadüf edib və zəfərimizə az qalıb, o 5 ilimizə. 44 günlük zəfərimizə. Yəni şad olduq. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun ki, bizi dəvət eləmisiniz və mən belə verilişlərin çox olmasını arzulayıram. Çünki bu verilişlər əsas təbliğat vasitəsidir. Maarifləndirici. Ölkəmizdə, vətənimizdə vətəndaşlıq hissinin gücləndirilməsinə xidmət edir.
Çox sağ olun Sağ Əmrah olun. müəllim. Düşünürəm ki, hər bir şəhidimiz, hər bir qəhrəmanımız daim gündəmdə olacaq, daim xalqın ürəyində yaşayır və yaşayacaq. Onlar heç vaxt unudulmayacaq. Sizlərə təşəkkür edirik gəldiyiniz üçün. Minnətdarıq sizlərə. Çox sağ olun. Bu günlük bu qədər. CBC FM radio dinləyiciləri, gələn görüşlərdə görüşərik. Sağ olun.